Ayetullah Müstəba Tehranı böyük alimdir. Bu yaxınlarda gedib rəhmətə, səhv eləməmsə dəyişib dünyasını. O deyir ki, bir gün getdim məclisə, məscidə xütbə eləməyə. Gedəndə deyir, xanıma dedim ki, evdə. Məsələn, saat 10'da məclis qutarır, 10 tamam evdəyəm. Ona qədər gözlə məni, qapını bağlama. Yaşlı vaxtından danışır. Gəldim deyir, məclis biraz uzun çəkdi. Elə oldu ki, 10'da gələ bilmədim. Məsələn, 11'də qayıtdım evə. Gəldim, gördüm, qapı bağlıdır. Xanım da yatıb. Qapı bağlanıb, xanım da yatıb. Deyir, oturdum qapının ağzında, dedim ki, mən demişəm saat 10'da gələrəm evə, amma saat 11'dir. Xanım yatıb, qoy onu narahat eləməyim. Əslində, amma indi döysə qapını, açar qapını, bu da girər içəri. Çox dəqiq adam idi, çox düzgün adam idi. Böyük alimlərdən biridir. Bir nəfər də deyir, mən yolla keçirdim, gördüm ki, bir dənə əmmaməli, əba əynində bir nəfər oturub qapının ağzında daşın üstündə. Bir saxladım maşını, hava da soyuqdur, qar yağır, soğundur. Saxladım deyir maşını, görün bu kimdir? Gəldim deyir, yaxınlaşdım, gördüm ki, İmam Cümə, şəhərin İmam Cüməsidir, Ayatullah Müctəba Tehrani. Dedim, ağacan, niyə burada əyləşmişsən gecənin bu vaxtı, hava soyuqdur, qarlı havadır, keç evə. Deyir, dedi ki, vəziyyət belədir, xanıma demişdim, onda qayıdaram, biraz gec qayıtmışam, indi yatıb istəmirəm, qapını döyüm, onu narahat edeyim. İki dənə fikir var, deyir, biri nəfsim deyir ki, burada oturma, evin qapısını döy, xanımın da işi budur, qapını açmalıdır, ərəbə gəlib də qapını açar. Heç bir şey yoxdur, şəri baxımdan bir işğal da yoxdur. Bu nəfsim deyir mənə, deyir, burada oturma. Amma ikinci deyir, Allahdan bir ilham gəlir ki, söz vermisən, üstündə dura bilməmisən, gözdə süpə qədər. Hasan oyanar, özü açar qapını, girərsən içəri. Mən deyir, ikincisinə üstünlük verirəm. Çünki nəyisə əldən vermək istəmirəm. İnsanlar məqam sahibi olmağa gəliblər. Deyir, biz bu söhbəti edirdik, gördük xanım açdı qapını. Açdı qapını, dedi, ağacan, niyə burada əyləşmişsən, gəl içəri. Yatmışdım, yuxuda İmam Zaman ağanı gördüm. Dedi, dur, ged Müstəba Tehranı oturub soyuqda, qoyma otursun, onu dəvət elə və. Söz burasındadır ki, bizim nə qədər ki imtihan anımız var, qarşımıza çıxır, gəlir bundan istifadə edəyik. İstifadə eləyə bilməsək, itirəcək. İtirə-itirə gedəndən sonraki ölüm yaxınlaşdı, sonra peşmançılıq fayda vermir. Allah bizi sadiq bəndələrdən qərar versin inşallah.